Hər vaxtınız xeyir. Üstəki qonşumuzda balaca qız olurdu. Anası gedən gündən atası ilə qalırdı. Atası işə gedəndə o getmirdi məktəbə. Qonşuları incidib həyətdə səs salırdı. Qonşular atasına şikayət etdi qızdan. Atası qıza dedi, ay mənim gözəl balam, axı nə vaxta qədər sən nadinc olacaqsan? Atan sana nə alsa, evdə sakit qalarsan. Qız atıldı atasının qucağına. Sakit, həzin pıçıltı ilə söylədi qulağına, ata, mən istəmirəm. Məktəbdən istəyirlər. Atan gəlməsin deyir, anan gəlsin deyirlər. Hər gün mən konfet yeyərdim. Daha mən istəmirəm. Söz verirəm, daha səndən başqa şey istəmərəm. Sən də yığ pullarını ki, biraz varlı olasan. Bir gün işdən qaydanda mənə ana alasan.